Vitrində müxtəlif çeşiddə ətlər var. Hər bir çeşidin qiyməti isə fərqlidir. Son dövrlər əksər böyük mağazalarda bir heyvanın əti çeşidlənərək fərqli qiymətlərə müştərilərə təqdim edilir. Əsasən o ətin hissəsindən və onun itkisindən asılıdır ətin qiymətindəki fərq. Məsələn, bu bel əti olaraq həm yumşaq ətdir, həm də ki, sümüyü biraz çox çıxdığına görə bu qiymətə basıq. 1.90-a. Tamamilə təmiz ətdir, sümükdən və damarlardan təmizlənmiş vəziyyətdir. Digəri bifteksə, langetə yararlı ətdir. Onun biraz itkisi daha çox olduğuna görə, yağı, sümüyü daha çox çıxdığına görə biraz daha nisbətən baha bilir. Qəssabın bildirdiyinə görə, bir dananı 38 müxtəlif çeşidlərə ayırmaq olur. Ən çox alınan ət isə dananın bel hissəsi olur. Ən ucuz variantımız hal-hazır ki, qiymətlərə görə dananın qabırğa və döş hissəsi var. Yəni, həm ət var, həm sümük var. Həm sümük var, həm ət. 7 manat 99 qəpik. Ən bahalı hissəsi aradır dananın. Ən bahalı hissəsi hal-hazırda can ətidir. Bir danada 1-2 kilo həcmində çıxır. Qiyməti 17 manat 50 qəpik. 150-160 kilo danada. Mütəxəssislər isə bildirir ki, bu üsulla market sahibləri müştərilərə əlavə xidmət təklif edib, daha çox gəlir əldə edirlər ki, burada da heç bir qayda pozuntusu yoxdur. Bu birbaşa həmin o şəbəkələrin, satış mərkəzlərinin marketing siyasətidir ki, mağaza rentabelli işləsin. Bunun alıcıya heç bir ziyanı yoxdur. Belə deyək, indi hal-hazırda bu hissələrə tələbat olduğu üçün həmin o qiymət artımı qoyublar. Amma digər hissələrdə endirim edə təbii ki, alıcı bu hissədən də alır, bu hissədən də alır. Və ümumi birləşdirəndə orta bir qiymət saysaq, həmin o mal əti üçün qoyulmuş qiymət eyni götürülür və qoyun əti üçün eyni götürülür. Alıcılar isə ətin bu şəkildə çeşidlənib satılmasından razılıq edirlər. Xanımlar üçün lap rahatdır. Nəyə görə? Hər şeyə görə, rahatçılığa görə. Ona görə ki, qabırğa ilə bilirsən ki, sulu xörəyə bişirə bilirsən. Tikəsindən bilirsən ki, məsəl üçün çəkilmiş ətlərin başqa bir əlamət, başqa xörəyə bişirə bilirsən. Hansı hissəsini istəyir, onu da alırıq. O münasibdir, o yaxşıdır.